yaşına çatmasına cəmi bir neçə il qalmış insanların, işçilərin ixtisarı zamanı ixtisara salınması, bəli, burada məruzədə də var, tamamilə qadağan edilməlidir. Pensiya yaşına 5 il qalıb, 6 il qalıb ixtisar edirlər. Bu adamı o yaşda təkrar hər hansı qurumda işə daxil olmasın mümkünsüz olur. Ona görə mən də hesab edirəm ki, bəli, qanunvericilikdə dəyişiklik edilməlidir və indi o yaş həddini biz müəyyənləşdirə bilərik. Bu 5 il mi olsun, 6 il mi, 7 il mi, amma təxminən ən azı 7 il qalmış insanların ixtisara salınmasının qadağan edilməsi bu məsələyə artıq qanunvericilikdə ciddi şəkildə baxılmalıdır.